Buz təbəqəsinin ən yüksək hissəsində dəniz səviyyəsindən 3800-4050 metr yüksəklikdə ağlasığmaz dərəcədə aşağı temperatur qeydə alınıb. Yer kürəsinin ən soyuq yeri Şərqi Antarktika yaylasıdır. Sfera.az-ın xarici mediaya istinadlı xəbərinə görə, bu kimsəsiz səhrada 1983-cü il iyulun 23-də Vostok stansiyasında havanın temperaturu təxminən -89,2 dərəcəyə düşüb ki, bu da oradakı orta illik temperaturdan xeyli aşağı olub. Qeyd edilir ki, o vaxtdan bəri ucqar Şərqi Antarktika yaylasında daha da aşağı temperaturlar qeydə alınıb. Colorado Universitetinin Boulder şəhərindəki Milli Qar və Buz Məlumat Mərkəzinin araşdırmaçıları 2004-cü ildən 2016-cı ilə qədər Şərqi Antarktidada toplanmış peyk məlumatlarını təhlil ediblər. Nəticələr göstərib ki, Şərqi Antarktika yaylasının Vostok stansiyasının üstündəki bəzi ərazilərində qışın ortasında günəşin aylarla parlamadığı vaxt temperatur təxminən -98 dərəcəyə çatdı. Maraqlıdır ki, buz təbəqəsinin ən yüksək nöqtəsində dəniz səviyyəsindən 3800 metrdən 4050 metrə qədər yüksəkliklərdə ağlasığmaz dərəcədə aşağı temperatur qeydə alınıb.